Təhlükəsizlik üçün istifadə etdiyimiz piyada keçidləri bəzən özləri həyatımız üçün təhlükə yaradır. Buna səbəb keçidlərdə quraşdırılan, lakin işləməyən eskalatorlardır. Paytaxtın bir çox yerlərində, o cümlədən Bayıl qəsəbəsində də bu cür eskalatorları görmək mümkündür. Biz işləyən adamlarıq, yaşa dolmuşuq. Neçə illərdir bu eskalator nə gedir, nə də aşağı inişi var. Xahiş eləyərdim ki, aidiyyəti olan orqanlar buna baxsınlar, düzəltsinlər buranı. İnsanların rahat gediş-gəlişinə təmin versinlər. Neçə vaxtı işləmir? Məsələn, biz yaşlı adamı da işləyir, onun bir tərəfli işləyirdi. O bir tərəfli də işləmir. O Türkümə bizə çox çətindir də. Yaşlı adamlar çıxa bilmirik, düşə bilmirik belə. Problem sadəcə həmin ərazi ilə məhdudlaşmır. Mərkəzi küçələrdən biri olan Füzuli küçəsində quraşdırılan eskalatorlardan bir neçəsində də həmin mənzərə ilə qarşılaşırıq. Buranın ekskavator ilə bağlı. Burada ekskavator işləmir, yəni yolun özünə keçmək, bu üzünə keçmək problem yaradır. Buradan yaşlı qadınlar, yaşlı kişilər, uşaqlar keçir. Mərkəzi küçələrdən biridir. Yəni bunun tez şəkildə həll olmasını istəyirik. Uşaqla gəlirik, yaşlı adamla gəlirik. Enmək olmur, qalxmaq olmur. Bəzən analar olur, kolyaskada uşaqla gəlirlər. Çox çətin olur, əziyyət olur. Hələ neçə dəfə az qalıb özüm də ayağım ilişsin. Çünki eskalatorun hündürlüyü çox hündürdür. İşləmir, çox çətin olur. Yaranmış vəziyyətlə bağlı mütəxəssislər çıxış yolunu belə görürlər. Nəzərə alsaq ki, Bakı şəhərindəki olan piyada keçidlərinin, bu cür piyada keçidlərinin demək olar ki, böyük əksəriyyətində nə liftlər, nə eskalatorlar işləmirlər, texniki baxışdan keçmirlər və nəticəsində işləmirlər və bu da həmin saydığımız yaş qrupu insanları üçün çətinlik yaradır. Buna biz alternativ olaraq nə edə bilərik? Biz alternativ olaraq bu cür keçidlərin yerinə svetoforlar təşkil edə bilərik ki, adi zebra şəklində svetofor vasitəsilə istənilən şəxs, istənilən fiziki formada olan şəxs yolu rahatlıqla keçsin. Məsələ ilə bağlı açıqlama verən rəsmi qurum Avtomobil Yolları Dövlət Agentliyindən isə bildirildi ki, mütəmadi olaraq yaranmış problemlər aradan qaldırılır. Lakin bəzi keçidlərdə eskalatorların uzun müddət işləməməsinin səbəbi ehtiyat hissələrinin xaricdən sifariş olunması ilə bağlıdır. Bu isə zaman alır. Biz ki, eskalatorlar işlək mexanizmində zaman-zaman təbii ki, hər hansı bir hissəsində problem yarana bilər. Bizim xüsusi təmir briqadalarımız fəaliyyət göstərir ki, dərhal əraziyə cəlb olunur, ixtisaslaşmış işçilərdən ibarət. Həmin ərazidə əgər təmiri mümkündürsə, yerindəcə təmir olunur. Əgər təmiri mümkün deyilsə, xüsusi sexlərimiz fəaliyyət göstərir ki, ehtiyat hissəsi həmin sexdə yəni təmir olunaraq yenidən eskalatora quraşdırılır və işlək vəziyyətdə salınır. Bilirsiniz ki, yəni eskalatorlar ölkəmizdə istehsal olunmur, onun ehtiyat hissələri. Ona görə də müəyyən problemlər olduqda, əgər ehtiyat hissəsinin dəyişdirilməsi, tamamilə dəyişdirilməsinə, yenilənməsinə ehtiyac varsa, xaricdən sifariş verilib. O ki, qaldı sözü gedən ərazilərdəki piyada keçidlərində işləməyən eskalatorlara qurum rəsmisi xüsusi tədbirlərin görüldüyünü, qısa müddət ərzində onların işlək vəziyyətə gətiriləcəyini bildirdi. Günay Nəcafova, Namiq Ağayev, Rüfət Əliyev, ITV Xəbər.